Biz ilk ses vermeye kişide alacağız. Bunun için biz tabii ki birinci karşı durmanın birinci maskası Cırttan'ı bura davet ederek. Canlı anı biz yaşayacağız. Bir tarafta herkesin çok sevdiği Cırttan. Bir tarafta ise çok şirin ve en esası sesiyle herkesi vale eden Nar var. Hürmetli auditoriya, biz indi ses vermeyeceği ve ses vermede en çok ses toplayan maska növbəti mərhəliyə keçid olacaq. En az ses toplayan maska isə gözləmə zalına son səs verməyə və maska çıxarmağa namizəddir. Qərarı siz verirsiniz. Kimi hara göndərirsiniz? Əgər siz Cırttana səs verirsinizsə, A düyməsini sıxırsınız. Əgər siz nar deyirsinizsə, B düyməsini sıxırsınız. Beləliklə, səs vermə başlasın. Hər iki maska bizi valeh edir. Bütün maskalar bize o kadar doğmadı ki, düzü bir taraftan üzülürük, diğer taraftan ise bizi sevindiren bir məqam var. Biləcəyik ki, bu maska arkasında hansı məşhurdur. Ama hem narı, hem Cırttanı çok sevirik. Cırttan! Cırttan! Stop ses vermede yazın ve bu andan itibaren ses vermişsin hörmətli auditoriya. Artık hal-hazırda sesler hesablanır ve maraqlıdır ki en çok hansı maska ses toplayıb. Kim gözləmə zalına gidecek, son ses vermeye kalacak ve maskanı çıxarmağa namizəddir. Cırttan, siz növbəti mərhəliyə keçid alırsınız. Nar, siz isə gözləmə zalına son ses verməyə gedəcəksiniz. Və ola bilər ki, biz bugün sizi maskasız gördük. Hər ikinizi sizi gözləmə zalına. Nar, siz isə növbəti mərhəliyə.